Bütün Qafqazın Şeyxi Hacı Allah Şükürpaşazadə, o cümlədən Azərbaycanda olan dini konfesiyaların rəhbərləri, həm xristiyan katoliklər, xristiyan pravoslavlar, o cümlədən yəhudilər və digər dini icmaların nümayəndələri, rəhbərləri Şuşaya səfəri çərçivəsində onlar bir vaxtlar Ermənistan işğalı zamanı dağıdılan, hazırda isə Azərbaycan Şuşanı işğaldan azad etdikdən sonra artıq bərpa olunan, restorasiya edilən abidələr tanış oldular. Bu abidələr sırasında həm məscidlər var, həm kilsələr var, həm də digər məbədlər var və hər bir məbədə, hər bir məscidə ayrıca baş çəkildi və məscidlərin, kilsələrin və məbədlərin, ümumiyyətlə dini abidələrin bərpası din xadimlərində böyük ruh yüksəkliyi yaratdı və onlar bu məsələlərdə xüsusi olaraq yüksək fikirlər söylədilər. Bu məsələlər barəsində biz reportajımız boyu danışacağıq. İlk olaraq Şuşada kilsə ziyarət olunur. Bu bir daha bütün dinlərə münasibətin eyni olduğunu, heç bir dini ayrı seçkinin olmadığını göstəricidir. Və kilsədə restorasiya işlərə tanış olandan sonra Şuşadakı məscidlər və digər ziyarətgahlar da ziyarət olunacaq. Müqəddəs Xilaskar Kafedralı Qazancı kilsəsi 19-cu əsrə tikilib. Burada Ermənistan işğalı zamanı ermənilər kilsədə özlərinə uyğun xaçları divarlara həkk ediblər ki, buranı erməni kilsəsi kimi qələmə versinlər. Amma tarix göstərir ki, bu növbəti erməni yalandır. Bu tikiləndə arxitekturası özü erməni kilsəsi kimi tikilib ya? Erməni kilsəyə tikə də bilməzdi. Məsələn, Bakıda qızıllı tikildi. Sənədlər gətirmiş, orada var. Erməni o zaman maliyyə imkanı yox idi. Elə Bakıda qızıllı kilsənin pulunu kim verdi? Azərbaycanlı imkanlı adamları. Bu da eynən. Yəni, burada ermənin nə maliyyə imkanı olub, nə də kilsə tikiləndə haradan tikilə bilərdi? Orada erməni yox idi axı. Daha sonra Şuşada bərpa olunan növbəti kilsə ziyarət olundu. Burada bütün dinlərin nümayəndələri dualar oxudular. Şuşanın möhtəşəm mənzərəsi Azərbaycandakı dini tolerantlığın bu bənzərsiz görüntüsü ilə ahəngidir. Şuşada bərpa olunan tarixi abidələrdən və dini abidələrdən biri də saatlı məscididir və bütün Qafqazın şeyxi və dini konfesiyaların nümayəndələri saatlı məscidinə gəldilər və burada da bərpa işləri ilə tanış olmaq üçün. Şuşa məhəllələrdən ibarətdir. Bu abidə də Saatlı məhəlləsində yerləşən tarixi məsciddir. Məscid 1883-cü ildə inşa edilib. Ermənistan işğalı zamanı baxımsız halda olub. Hazırda bərpa olunur. Burada din xadimləri namaz qıldı, dualar etdi. Şuşadakı halı dillə ifadə etmək olmur. Şuşanın qəribə bir havası var, atmosferi var. Şuşada insan həm də hər dəfə Şuşaya gələndə şəhidləri yad edir. Çünki doğrudan da Şuşa deyirdilər alınmaz qaladır və əsgərlərimiz bu alınmaz qalanı alıb bizə qaytardılar. Ona görə də hər dəfə ordumuzun şücaəti və şəhidlərimizin xatirəsi gözümüzün önündə canlanır. Din xadimləri Şuşanı gəzməyə də çıxdılar. Şəhərin görməli yerlərini gəzdilər. Tarixi şəxsiyyətlərin heykəllərinə baxdılar. Şuşa bəyannaməsinin imzalandığı yerdir bura. Daha sonra Şuşadakı Aşağı Gövhər Ağa Məscidi ziyarət edildi. Məscidin yaranması ilk dəfə Şuşanın 1855-ci ilə aid baş planında yaxınlıqda yerləşən mədrəsə ilə birlikdə qeyd edilir. 1874-1875-ci illərdə yuxarı məscid kimi aşağı məscid kompleksində də əsaslı yenidən qurma işləri aparılıb. Burada da namaz qılındı. Daha sonra din xadimləri Cıdır düzünə gəldilər. Buranı gəzərək Şuşanı həyatələyən dağların gözəlliyindən zövq aldılar. Şuşanın ətrafındakı digər Azərbaycan rayonlarını da seyr etdilər. Bununla da din xadimlərinin Şuşaya səfərinin ilk günü başa çatdı. Növbəti ikinci gün isə din xadimləri Şuşada sübh namazı qıldılar. Bunun üçün bütün Qafqazın şeyxi Hacı Allahşükür Paşazadə və digər dinlərin nümayəndələri Yuxarı Gövhər Ağa məscidinə gəldilər. Şuşadakı bu cümə məscidi şəhərin mərkəzi meydanında yerləşən və şəhər ərazisində tikilmiş ən qədim məsciddir. Ərazidə ilk məscid Qarabağ xanlığının və Şuşa qalasının banisi Pənahəli xanın göstərişi ilə Qarabağ xan sarayı ilə paralel təxminən 1750-ci illərdə qamışdan inşa edilib. 18 il sonra məscid yenidən, bu dəfə daşdan tikilib. Şuşa şəhərindən, bu məsciddən, Allah evindən dua edirəm ki, bir daha Azərbaycan torpaqlarına mənfur qonşuların, düşmənin, bizi istəməyən insanların gözü dikəlməsin. Bayrağımız, şanlı bayrağımız əbədi dalğalansın inşallah. Din xadimlər səfərin sonuncu günü Şuşaya səfərlərlə bağlı təəssüratlarını bölüşdülər. Bizimlə bərabər gələn din xadimləri istər pravoslav, xristiyan, pravoslav kilsəsindən, katolik kilsəsindən, Yahudi icmanın rəhbərləri bizimlə bərabər idi və dini Qafqaz müsəlmanları idarəsinin nümayəndələri bildən bərabər idilər. Biz birlikdə dualar etdik və
vətən üçün, torpaq üçün Quran oxuduq, şəhidlərimizi yad etdik, namaz qıldıq, ibadət etdik. Bizim bu birliyimiz, bizim vəhdətimiz bizə qələbə qazandırdı. Bizim qələbəmiz bizim birliyimizdə idi. Necə ki, Prezident Həzrətləri buyurdu ki, dəmir yumruqda, cıdır düzündə çıxış eləyəndə Prezident İlham Əliyev cənabları buyurdu ki, bu dəmir yumruğun güclənməsində dindarların da böyük zəhməti vardır. Orada ayırmadı. Həqiqətən də bu belə oldu. Bu müharibə dövründə, xüsusən bu 44 gün ikinci vətən müharibəsi dövründə həm xristiyanlar, həm yəhudilər, bütün konfessiyalarda yaşayan, Azərbaycanda yaşayan qeyri-müsəlman dininə sitayiş edən insanlar bərabər öz vətənlərini qorudular. Çünki Azərbaycan onların vətəni idi. Şuşanın azad edilməsi ilə bu şəhər də Azərbaycanın bir hissəsi olaraq tolerantlıq nümunəsinə çevrilir. Multikultural dəyərlərimizi daha da gücləndirir. Bizim dualarımız hər gün ondan ibarətdir ki, bütün Azərbaycan torpağı xoşbaxtlığa nail olaraq biz Azərbaycanda yaşayan bütün xalqlarda həmən xoşbaxtlıqda payımız olaraq biz həmişə sülh və minamanlıq içində yaşayaq. Biz bura ibadət etmək üçün gəldik. Fərdi və ümumi ibadətimizlə biz bir tərəfdən bütün dünya üçün vacib məqam olan İbrahim dininin birliyini, digər tərəfdən isə bütöv xalq olaraq Qarabağın, bu torpaqların bərpasında iştirak edəcəyimizi göstərdik. Bütün xalqların Tanrının xeyir duasına ehtiyacı var. Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəndə Şuşa və Qarabağ yenidən vətənə qayıtdılar. Azərbaycanın mərhum arxiyepiskopu Aleksandr Həzrətləri demişdi ki, Gözlə Konstantin, biz gedib orada, Şuşada pravoslav məbədlərimizdə ibadət edəcəyik. Doğrudan da onun arzusu bu gün gerçəkləşdi. 8 ay keçdi və budur, biz bura ibadət üçün yığışmışıq. Əlbəttə, ilk növbədə biz öz prezidentimizə minnətdarıq. Onun uca müdrikliyi, möhkəm iradəsi ondadır ki, o Qarabağ torpaqlarını Azərbaycana qaytardı. Bu, Şuşaya səfər edən din xadimlərinin təəssüratlarıydı. Onlar səfərləri barədə fikir bildirdilər, lakin fikirlərini belə bitirirdilər. Şuşa haqqında danışmağa, təəssürat söyləməyə sözlər kifayət etməz. Bu möhtəşəmliyi sözlə təsvir etmək olmaz.